Kanada'nın İmumi kanalında ilan olunmuş ders hakkında məlumat verilmiştir. Dərsə qoşulmaq üçün müəllim göz olaq üzərində mausun sol düyməsini bir dəfə vurur və belə bir pəncərə açılır. Bu hissədən presizinizsə, yəni qoşulmaq, iclasa və ya dərsə qoşulmaq düyməsinə bastıqda yenidən belə bir pəncərə açılır və bu pəncərədən indi qoşul. Düyməsini basırıq və iclasa artıq qoşulmuşuq. Uşaqlar haqqında məlumat bu aləti aktivləşdirdikdən sonra görsənir. Əgər uşaqlardan kimlərisə dəvət etmək istəyirsə, dəvət etmək bu hissədən şagirdin istifadəçi adındakı rəqəmləri yazmaqla həmin şagirdi iclasa və ya dərsə dəvət edə bilərik. Çat bölməsində şagirdlərə hər hansı məlumatı qeyd edə bilərik. Yəcə də şagirdlər bizə hər hansı bir məlumat göndərə bilərlər. Yəni, dərs vaxtı söhbət, canlı söhbət də aktivdir. Bundan əlavə, biz əgər ekranımızı bölüşmək istəyiriksə, paylaşmaq istəyiriksə şagirdlərlə, bu zaman belə bir alətdən istifadə olunur. Bu alətin üzərində mausun sol düyməsini bir dəfə basırıq. Pəncərədən masa üstü ilə, deməli masa üstü və ya pəncərə, bütün pəncərələri göstərmək üçün, yəni bütün ekranı göstərmək üçün birinci deməli, əmr vermək lazımdır ekran nümayişi və yaxud da hər hansı bir slayt hazırlamışıqsa, təqdimat hazırlamışıqsa, onu bu hissədən aktivləşdirmək olar. Eləcə də, əgər lövhədən istifadə etmək istəyiriksə, təbii ki, şagirdlərində o lövhədən istifadə etmək ixtiyarı var. Belə bir lövhədən istifadə etmək istəyiriksə, onda bu aləti aktivləşdiririk. Ekran nümayişi. Yenidən ekranı seçirik və paylaşmaq, yəni paylaşmaq. Biz artıq ekranımızı paylaşmış olarıq. Daha sonra bütün digər alətlərin hər birindən istifadə edə bilərik və yaxud da iş masasına hər hansı digər bir proqramı açıq şagirdləri göstərə bilərik və yaxud da hazırladığımız interaktiv vasitələri şagirdlərə göstərə bilərik, paylaşa bilərik və s. Ləğv etmək üçün ekran paylaşmasını yenidən həmin düymə üzərində mausun sol düyməsini yerə vurmaq lazımdır. Ekran paylaş düyməsini vuranda burada belə bir alət var. Lövhə aləti. Lövhə alətini seçək. Ağ lövhə açılır. Qələmləri, silgisi olan bir lövhə. Bu hissədən biz eləcə də şagirdlər, onlara eləcə də bizə maraqlı olan fikirləri burada yaza bilərik. Fərz edək ki, belə bir tənlik həllini şagirdlərdən tələb edirik. Şagirdlər də öz növbəsində başqa bir rəngli qələmi seçməklə fikirlərini yaza bilərlər. Digər alətimiz silgi aləti, digər alət klaviatura vasitəsilə yazı yazmaq üçün nəzərdə tutulur. Eləcə digər alətimiz yenə klaviatura vasitəsilə yazı yazmaq üçün nəzərdə tutulur. Və bunu ləğv etmək üçün burada belə bir zibil qabı işarəsi var. Udalit. Həmin düyməni vurmaqla biz ləğv edə bilərik. Digər obyekti də ləğv edək. Yazıları silmək üçün pozondan istifadə edə bilərik. Və panorama nə deməkdir? Fərz edək ki, hər hansı müəyyən bir mətin yazdıq. Panoramadan istifadə etməklə biz həmin mətni sadəcə kənara sürüşdürə bilərik və yenidən özümüzə yer açılar. Bu hissədən də yenidən
ağ vərəqdən işimizi davam elətdirə bilərik. Nümayişi bitirmək üçün yenidən həmin nümayişi bitirmək üçün qırmızı rəngli telefon işarəsinə zəngi bitir düyməsini basmaqla işimizi bitirmiş olarak, yəni iclasımızı bitirmiş olarak.